İstanbulda təhsil alan xarici tələbələrə Azərbaycanın tarixi, mədəniyyəti, adət-ənənələri, turizm potensialı haqqında geniş məlumat verilib. Azərbaycan reallıqlarını əks etdirən sənədli filmlər də nümayiş olunub. Ətraflı Türkiyə üzrə müxbirimiz Ramin Hüseynovun materialında. İstanbul Aydın Universitetində Odlar Yurdu Azərbaycan adlı təqdimat keçirilib. 30 ölkədən 50-dən çox xarici tələbənin qatıldığı tədbirdə Azərbaycanın tarixi, mədəniyyəti, adət-ənənələri, turizm potensialı, keçmişi və bugünü haqqında məlumatlar verilib. Azərbaycan reallıqlarını əks etdirən sənədli filmlər nümayiş olunub. İştirakçılar Dağlıq Qarabağ münaqişəsi ilə bağlı həqiqətləri əks etdirən filmə baxıb. Tədbirdə bildirilib ki, hazırda Türkiyədə 80 mindən artıq xarici tələbə təhsil alır. Onların arasında Azərbaycan həqiqətlərinin təbliği, ölkəmizin turizm potensialı haqqında məlumatların verilməsi, belə layihələrin Türkiyənin digər ali təhsil ocaqlarında da təşkil edilməsi vacibdir. Təqdimatda iştirak edən xarici tələbələr Azərbaycan mədəniyyəti, Azərbaycanın keçmişi, bugünü, son zamanlar ölkəmizin beynəlxalq musiqi və idman yarışlarına ev sahibliyi etməsi, eyni zamanda ölkəmizə sürətlə artan turist axını ilə bağlı məlumatlar aldılar. Biz çalışdıq ki, bu təqdimatda həm Azərbaycanın tarixi keçmişini diqqətə çatdıraq, həm də Azərbaycanın müasir dünyanın ayrılmaz tərkib hissəsi olduğunu xarici tələbələrin diqqətinə çatdıraq və onlar da təqdimatdan açıq şəkildə gördülər ki, Azərbaycan bir dövlət olaraq özündə həm milliliyini, həm də müasirliyi vəhdət şəklində göstərməkdədir. İstanbul Aydın Universitetinin beynəlxalq əlaqələr üzrə direktoru Selman Aslanbaş Azərbaycan və Türkiyə arasındakı tarixi dostluq, qardaşlıq və strateji tərəfdaşlıq münasibətlərindən danışıb. Mükəmməl bir sunum oldu. 107 ülkədən, Afrikadan Çinə bir çox öğrenci bugün ilk defa Türkiye'ye ayak bastılar ve ilk duydukları ülke Türkiye, ikincisi Azerbaycan oldu. Biz bunu duymayı istiyorduk, bunu görmeyi istiyorduk. Yakın zamanda bununla ilgili olarak da buradaki uluslararası öğrencilerimizi bir de Azerbaycan'a götüreceğiz. Nümayiş etdirilən filmdə son illər idman sayəsində Azərbaycanın qazandığı uğurlar xüsusi qeyd olunub. Bir çox mötəbər beynəlxalq tədbirlərə ev sahibliyi edən ölkəmizin dünya ölkələri arasında öndə getdiyi vurgulanıb. Azərbaycanla bağlı təqdim olunan film və təqdimatlar xarici tələbələr tərəfindən böyük maraqla qarşılanıb. Asiya Rızaxanlı, Ramin Hüseynov, Səmah Hüseynova, İctimai Televiziya, İstanbul.